Martın 10-da Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrında Milli Teatr Günü ilə əlaqədar olaraq dünyaca məşhur Ağca və 7 Cırtdan tamaşasının premyerası keçirilib. Repertuarda daim yeniliklər etməyə, onun rəngarəngliyini və mövzu müxtəlifliyini qorumağa çalışan yaradıcı heyət bu dəfə Grimm qardaşlarının müxtəlif teatr səhnələrində özünün fərqli formalarda quruluş həllini tapan əsərinə müraciət ediblər. Klassik kukla teatrı estetikasında hazırlanmış tamaşanın səhnələşdirəni və quruluşçu rejissoru Səidə Haqverdiyeva quruluşçu rəssamı Əfşan Əsədova, bəstəkarı Vüqar Cəmalzadədir. Birisəli kukla tamaşasında rolları teatrın aparıcı aktyorları Aygül Ağayeva, Cavid Telman, Səriyə Mansurova, Elmira Hüseynova, Samirə Nəcəfova, Araz Həsənli və başqaları ifa ediblər. Premyeradan sonra Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrının direktoru Rəşad Əhmədzadə teatrşünaslar, ədəbi tənqidçilər, yazıçı və dramaturqlarla görüş keçirərək teatrın gələcək fəaliyyəti barədə müzakirələr aparıb. Müzakirələr zamanı kukla teatrının fəaliyyətinin daha da yaxşılaşdırılması, yeni ssenarilərin cəlb edilməsi kimi mövzulara toxunulub. Teatrın direktoru Rəşad Əhmədzadə sonda bildirib ki, yeni ssenariləri teatra cəlb etmək üçün yazarlar arasında müsabiqə elan olunub. Qalib yazıçının əsəri kukla teatrında səhnələşdiriləcək. Nilufər Mustafa qızı Samir Paşayev, 2 Sahil TV.